Səfəvilərin Şərqi Anadoluda güclənməsi Osmanlı İmperiyası narahat etməyə bilməzdi. Hələ Osmanlı hökmdarı II. Bəyazid 1488-ci ildə Şah İsmailin atası Şeyx Heydərin ölümünə görə yazmış olduğu məktubunda Qızılbaşlara qarşı antipatiyasının olduğunu ifadə etmişdi. Bundan başqa Bəyazid 1501-ci ildə Qızılbaşlarla Ağqoyunlu arasında baş vermiş şərur döyüşündən əvvəl Ağqoyunlu Əlvənd Mirzəyə həmçinin Kürt bəyi Əmir Hacı Rüstəmə yazmış olduğu məktublarda Qızılbaşları, Qızılbaş ordaları, despot Qızılbaş dəstəsi, Allah onları məğlub etsin kimi ifadələr işlətmişdi. 1500-cü ildə Qaramanoğulların nümayəndəsinin rəhbərliyi etdiyi Türkmən üsyanı Osmanlılarla Qızılbaşlar arasında münasibətləri daha da gərginləşdirdi. Buna görə də 2-ci Bəyazid 30 min şiyəni Anadolu'dan sürgün etdi. 1504-cü ildə Səfəvilərin şiyələşdirmə siyasətinə etiraz olaraq Təbrizə Osmanlı elçisi göndərildi. Bəyazidin başqa yerlərdəki işlərlə məşğul olması onun Səfəvi dövləti ilə daha çox məşğul olmasına əngəl törədirdi. Bu da Şah İsmailə daha böyük risklər almağa imkan yaradırdı. İsmail Şərqi Anadoluda möhkəmlənməkdə idi. 1512-ci ildə Osmanlı taxtına Bəyazidin oğlu Səlim çıxır. Bundan sonra iki dövlət arasında münasibətlər daha da gərginləşir. Sultan Səlim Şah İsmailə təhqir dolu 3 məktub göndərir. O qədər təhqirin və çılğınlığın qarşısında Şah İsmail özünü həqiqi şah kimi aparır. Çılğına qoşulmur, təmkinlə keçmişi xatırladır. Həqiqətən də Bəyazid dövründə hər iki imperiya əminamanlıq şəraitində yaşamışdı. Lakin Sultan Səlim atasından fərqli olaraq bir fəlakət ustası kimi ilk növbədə üzünü şərqə çevirir. Maraqlıdır ki, Avropa ölkələri ilə münasibətlər Sultan Səlim dövründə kifayət qədər sabit idi. Qərb istiqamətində hər hansı ciddi iri miqyaslı hərbi təşəbbüslər müşahidə olunmadığı həmin dövrdə Osmanlı İmperiyası bütün diqqətini yaxın şərq regionundakı mövqeylərini möhkəmləndirməyə yönəltmişdi. Səlim yürüşə başlamazdan əvvəl özlərinin üsyankar davranışlarının cəzası kimi 40 min Anadolu qızılbaşını edam etdirdi. O daha sonra Səfəvi Pəyinin öz ölkəsinə girişinin qarşısını almağa çalışırdı. Səlim yoldaykən Şah İsmailə göndərmiş olduğu növbəti məktubda özünü xəlifə iddiasını və Şahın dindən çıxmasını bir daha vurğuluyur. Şah İsmail artıq işin işdən keçdiyini anlayırdı. Döyüş qaçılmaz idi. Çaldıran vuruşması 1514-cü il avqustun 23-də Qızılbaş ön süvarilərinin şiddət hücumu ilə başlayır. Osmanlı ordusu ağır itkilərə məruz qalsa da Səfəvi süvarilərinin hücumunu dəf edə bilir. Şah İsmail top və tüfənglərin təsiri atəşi qarşısında geri çəkilməyə məcbur olur. Bundan sonra Osmanlı ordusunun sol cinahına hücum etmək qərarına gəlir. Burada Osmanlı ordusuna Turali bəy və Malkoçoğlu rəhbərlik edirdilər. Çaldıranda baş verən toqquşmanın ən böyük hadisəsi Şah İsmailin Osmanlı sərkərdəsi Malkoçoğlu ilə qarşılaşması olur və onu dəhşətli şəkildə öldürməsidir. Faktik olaraq bütün rəsmi mənbələr bu tək döyüşü qeyd edir və deyirlər ki, İsmail Malkoçoğlunu ortadan iki yerə bölmüşdü. Avropa mənbələrində isə bu hadisə başqa cür təsvir edilir. Sultan Səlimin anası ona Şah İsmail ilə təkbətək döyüşə çıxmağı məsləhət görür. Ancaq buna cürət etməyən Səlim öz yerinə Malkoçoğlunu göndərir və ona Şah İsmail öldürəcəyi təqdirdə böyük var dövlət vəd edir. Döyüşə atılan Malkoçoğlu qızılbaşların üzərinə yürüyərək Şah İsmailı axtarır və deyir, Şeyx oğluna deyin, gəlsin, qoy onun böyük şöhrəti böyük utancla bitsin deyə qışqırır. Mənbələrin yazdığına görə bütün Qızılbaş və Osmanlı ordusu bu döyüşü seyr edir. Şah İsmail Malkoçoğlunun nizəsinin əlindən almağı bacarır. Təəccüblənən Malkoçoğlu döyüşə qılınca davam edir. Şah İsmail onun qılıncını da əlindən alır və zərbəsi ilə onu iki yerə bölür. Bu zaman Səlimin adamları olanları heyrətlə izləyirmiş. Şah İsmail Malkoçoğlunun ölümündən sonra öz ordusunun sıralarına geri dönür. Osmanlı mənbələrdə qeyd olunur ki, Malkoçoğlunun cəsədi Səlimin qarşısına gətirilir. Sultan dəhşətə gəlir və Şah İsmailin gücünə heyran olur. Döyüşlə bağlı maraqlı faktlardan biri də budur ki, Səlim Şah İsmailə elçi göndərərək necə döyüşmək istədiyini soruşur. Şahın cavabı isə belə olur. 40 min nəfərlə buraya gələb mən sizin 140 mininizə qarşı dayanmışam. Əgər sizdə qəhrəmanlıqdan bir az iz varsa, əmr verin ki, toplardan atəş açılmasın. Əsil kişilərlə qorxaqlar aydın şəkildə seçilsin. Biz bu yolla mübarizə aparacağıq. Elçi xəbəri Səlimə çatdırır və Səlim toplardan atəş açmamağı əmr edir. Lakin sonradan özündən sayca az olan qızılbaşlar qarşısında dura bilməyəcəyini, ordusunun qaçmağa başladığını görüb toplardan atəş açmağı əmr verir. Beləcə döyüşün taleyini odlu silah həll edir. Məğlubiyyətin qaçılmaz olduğunu görən Şah İsmail geri çəkilir. Beləcə dövrün iki qüdrətli türk dövlətinin qarşı durması Osmanlıların qalibiyyəti ilə başa çatır. Bu döyüşə görə çoxları Şah İsmail qılınır. Ancaq Şah İsmail olmasın.
mən olum, biz olaq, siz olun, nə etməliydi? Özünü düşmənə çevirmiş türk qardaş 100 minlik ordu ilə topla tüfənglə üstünə gəlir. Ya məhv olmaq, ya da vətəni qorumaq. Saldıran döyüşünün mahiyyətinin şişirdilməsi Azərbaycanla Türkiyə arasında məqsədyönlü şəkildə soyqluq yaratmağa xidmət edir.